Valyuta dəyişmə məntəqələrində ajiotaj yaşanır. Bəzi məntəqələrdə dollar rəsmi məzənnədən bir neçə qəpik baha satılır. Əməkdaşımız Nurlan Rafiqoğlu şəhərdə olan valyuta dəyişmə məntəqələrindəki vəziyyəti müşahidə edib və onun təəssüratları növbəti sujetdə. Dollar almaq istəyirik. Var mı dollar sizdə? Paytaxtın bir çox valyuta dəyişmə məntəqələrində ajotaj yaşanıb. Biz çəkiliş apardığımız zaman alıcılar dollar qıtlığından cilə edirdi. Mərkəzi Bankın rəsmi valyuta məzənnəsində 1 dollar 1 manat 5 qəpikdir. Amma valyuta dəyişmə məntəqələrində vəziyyət fərqli idi. Üstəgəl dollar qıtlığı yaşanırdı. Mərkəzi Bankda başqa bir qiymət elan olunub. Gəlir, ondan almaq istəyirik. Burada tamam başqadır. Orada saat yazıb 1.049, burada 1.070-dir. Yaxşı, 1.070-dən ver, indi deyir dollar yoxdur. Amma belə heç nə, dollar tapılmır. Doğrudur. Çəkiliş zamanı müşahidə etdik ki, məntəqələrin önündəki valyuta məzənnəsini əks etdirən lövhədə əvvəl 1 dolların alışı 1 manat 7 qəpiyə yaxın idi. Sonradan çəkiliş qrupumuzu görən məntəqə işçiləri bunu dəyişdirərək 1 manat 6 qəpiyə endirdi. Qıtlıq isə bu cür izah olundu. Allah təxir bir manat bazarsın, 1 dolarımız yoxdur. Aldı, yəni alını qəbirini sonra satırıq. İndi alsaq satacaq. Həm hazırda dollar yoxdur. Ha, indi axırda satdıq dolar. Müşahidələrimiz zamanı yalnız bir məntəqədə dollar satışına rast gələ bildik. Dünənlə müqayisədə bugün alıcı qıtlığı var, iş gününə əlaqədar. Hal-hazırda dollar var, heç bir problem yox. Yəni satış var dollar? Var. Digər məntəqələrdə isə bizə şifahi olaraq bildirildi ki, əgər yüksək məbləğdə valyuta alırsansa, bu zaman dollar tapmaq olar. Hər halda görünən odur ki, məntəqələrdə süni ajotaj yaradılıb.